Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Noyabrın 7-sində Şuşa şəhərində səfərdə olublar. Dövlət başçısı və birinci xanım əvvəlcə Füzuli rayonunda Zəfər yolunun açılışında iştirak ediblər. Zəfər yolunun tikintisinin qısa vaxtda həyata keçirilməsi Azərbaycan xalqının qazandığı parlaq qələbənin simvoludur. Ali mühəndislik düşüncəsinin, yüksək texnologiya imkanlarının istifadə olunduğu bu layihə ilin bütün fəsillərində çətin reliyev şəraitində keçilməz dağ yolları yarılara həyata keçirilib. Belə bir qısa vaxtda icra olunan və dünyada analoqu olmayan layihə Azərbaycan dövlətinin gücünü, onun malik olduğu potensialı və ən əsası Prezident İlham Əliyevin qətiyyətini bütün dünyaya göstərdi. Şanlı ordumuzun ölkəmizin mədəniyyət Taxta ulan Şuşa şəhərini mənfur düşməndən azad edərkən istifadə etdiyi cığır yolun əbədiləşdirilməsi məqsədi ilə tikilən və Müzəffər Ali Başkomandan İlham Əliyev tərəfindən Zəfər yolu adlandırılan avtomobil yolunun inşası Dövlət başçısının daimi nəzarəti altında icra olunub. Başlanğıcını Hacıqabul, Mincivan, Zəngəzur dəhlizinin magistral avtomobil yolundan götürən 101 kilometrlik səfər yolu Qarabağın tacı olan Şuşa şəhərinə qədər uzanır. Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarının ərazisindən keçməklə inşa edilən səfər yolu Füzuli və Şuşa şəhərləri də daxil olmaqla bu rayonların onlarla yaşayış məntəqəsini əhatə edir. Bu layihə həm də ona görə müstəsna əhəmiyyət daşıyır ki, o ilk növbədə öz doğma yurdlarına qayıdacaq insanların rahatlığının təmin olunmasına, onlar üçün yüksək səviyyəli həyat və yaşayış standartının yaradılmasına xidmət rivayet Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Daşaltı məscidinin təməlinə qoyublar. Azad edilmiş ərazilərimizdə işğal dövründə düşmən tərəfindən dağıdılmış dini mənəvi abidələrimiz bərpa olunur və yeniləri tikilir. Zəfər günü hərəfsində belə bir addım atmaqla prezident İlham Əliyev dünyaya növbəti mesajı verir. Biz nəinki torpaqlarımızı abadlaşdırır, keçmiş məcburi köçkünlərimizi geri qaytarmaq üçün müasir infrastruktur yaradır, həm də ermənlərin bu torpaqlarda dini mədəni abidələrə qarşı həyata keçirdiyi vandallığın izlərini təmizləyir. Müqə və dəst dəyərlərimizə sahib çıxırıq Daha sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa radio-televiziya yayım stansiyasının təməl qoyma mərasimində iştirak ediblər. Qeyddəki Şuşa radio-televiziya yayım stansiyası 1966-cı ildə inşa edilib. Sovet dövründə radio-televiziya proqramları bu stansiya vasitəsilə Qarabağ və Naxçıvan Muxtar Respublikasına ötürülürdü. Şuşa işğal olunana qədər tele-radio proqramlarının bu bölgələrə ötürülməsinə ermənlər hər vasitə ilə mane olurdular. Belə ki, stansiya dəfələrlə ermənlər tərəfindən ağır artilleriya atəşinə məruz qaldığından Buradakı avadanlıqlar zədələnmişdi. Texniki binada ciddi dağıntılar baş vermişdi. 1992-ci ildə Şuşa işğal olunduğu zaman stansiyanın fəaliyyəti nəzarətdən çıxmışdı. Vətən müharibəsində əldə olunmuş qələbədən sonra Şuşa radio-televiziya yayım stansiyasında ötən il dekabrın 31-indən radio-televiziya yayımlarının təşkili müvəqqəti bərpa edilib. Belə ki, stansiyadan yayımlanan 11 televiziya proqramının Şuşa, Xankəndi şəhərlərində və Xocalı, Ağdam, Bərdə rayonlarında eləcə də ətraf yaşayış məntəqələrində yayımı təmin olunub. Layihəyə əsasən tikilə yəc 130 metrliyi metal qüllənin və texniki binanın inşası Azərbaycanın telekommunikasiya sisteminin inkişaf etdiyi ölkələrdən birinə çevrildiyinin daha bir sübutudur. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa radio-televiziya yayım stansiyasının təməlini qoydular. İnşa olunacaq yeni qüllə dayanıqlı və keyfiyyətli radio-televiziya yayımının təmin edilməsinə imkan verəcək. Şuşa və ətraf ərazilər keyfiyyətli radio-televiziya yayımları ilə təmin olunacaq. Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşa rayon mərkəzi xəstəxanasının təməl qoyma mərasimində iştirak ediblər. Ən müasir tibbi avadanlıqlara təchiz ediləcək xəstəxanada müayinə və müalicə işinin aparılması üçün hər cür şərait yaradılacaq. Əhalinin sağlamlığı daim dövlət başçısının diqqət mərkəzindədir. Bu baxımdan işğaldan azad edilən ərazilərdə də tibb və səhiyyə xidmətlərinin təşkili və həyata keçirilməsi üçün qısa bir müddətdə genişmiqyaslı işlər həyata keçirilir. Təməli qoyulan Şuşa rayon mərkəzi xəstəxanası burada yaşayacaq əhalinin tibbi təminatı və sağlamlığının qorunması istiqamətində Prezident İlham Əliyevin birbaşa göstərişi və rəhbərliyi ilə icra olunan infrastruktur layihələrindən biridir. Bu həm də onu göstərir ki, azad edilmiş digər ərazilərdə olduğu kimi, Şuşada da səhiyyə ocaqlarının inşası dövlət üçün prioritet məsələlərindəndir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva daha sonra Şuşada Aşağı Göfərəğa məscidində Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işləri ilə tanış olublar. Prezidentin köməkçisi Anar Ələkbərov görülən işlərlə bağlı məlumat verib 30 ilə yaxın müddətdə Ermənistanın işğalı altında olan şəhər və rayonlarımız, oradakı yaşayış və inzibati binalar, bütün infrastruktur Ermənlər tərəfindən dağıdılıb, təbii sərvətlərimiz talan edilib. Bu ərazilərdəki dini, tarixi, mədəni abidələrimiz vandalizm aktlarına məruz qalıb. İşğal altında olan torpaqlarımız Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi altında qəhrəman əsgər və zabitlərimizin şücaəti sayəsində azad edildikdən sonra bu ərazilərdə geniş bərpa-quruculuq işlərinə başlanılıb. Bu çərçivədə şəhərində Heydər Əliyev Fondu tərəfindən də bir sıra tarixi mədəni abidələrin bərpası üzrə layihələr həyata keçirilir. Şuşa şəhəri işğal altında olduğu müddətdə ermənlər tərəfindən dağıdılmış Aşağı Göfərəğa, Yuxarı Göfərəğa və Saatlı məscidləri ilkin layihəyə uyğunlaşaraq bərpa olunur. Hər üç məscid ölkə əhəmiyyətli tarixi mədəniyyət abidələri siyahısındadır. Ötən bir il ərzində Azərbaycan, Avstriya, İtaliya, Latviya və Türkiyədən olan ekspertlər tərəfindən qeyd olunan məscidlər də qiymətləndirmə işləri aparılıb, bərpa layihəsi işlənib. Heydər Aliye Bu fonda tarixi Yuxarı Göfərağa məscidində bərpa işlərinin birinci mərhələsini artıq başa çatdırıb, hazırda məsciddə ikinci mərhələ üzrə bərpa işləri aparılır. Bu mərhələdə məsciddə ilkin layihə qorunmaqla möhkəmləndirmə işləri həyata keçiriləcək. Məscidin ərazisində olan və ermənlər tərəfindən dağıdılmış mədrasə də bərpa ediləcək. Ən geniş bərpa işləri dağıntıların miqyasına uyğun olaraq Aşağı Göfərağa məscidində aparılacaq. Məscidlərin minarələri bərpa olunacaq, eləcə də dam və döşəmə örtükləri dəyişdiriləcək. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Mehmandarovların malikane kompleksində aparılan bərpəçlərlə də tanış olublar. İşğal dövründə Ermənlilər Azərbaycanın bu ərazidə əsrlər boyu yaşayan böyük şəxsiyyətlərinin tarixi irsini məhv etməyə çalışıblar. Ruslardan Azərbaycan izinin silinməsi üçün tarixi mədəni abidələri dağıdaraq milli dəyərlərimizə ciddi ziyan vurublar. Mehmandarovların da malik안əsi məhz bu çirkin niyyətlərin qurbanı olub. Mühüm mədəni tarixi memarlıq abidəsi olan Mehmandarovların malik안ə kompleksində bərpa işlərini Heydər Əliyev fondu aparır. Kompleksə məscid, kiçik və böyük yaşayış evləri daxildir. İşğal dövründə ciddi ziyan dəyən, ermənlər tərəfindən dağıntılara məruz qalan malik안ə kompleksində mütəxəssislər qiymətləndirmə işləri aparıblar qiymətləndirmə işlərinə uyğun olaraq ilkin layihə əsasında bərpa işlərinə başlanılıb Sonra prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva 8-ci Qlobal Bakı Forumunun şura səfər edən iştirakçıları ilə söhbət ediblər. Zəfər günü münasibətilə prezident İlham Əliyevi təbrik edən qonaqlar qısa vaxtda burada belə genişmiqyaslı işlərin görülməsinin böyük təəssürat yaratdığını vurğulayıblar. Bu işlərin Azərbaycan prezidentinin qətiyyətli və səriştəli rəhbərliyi, cəsarətli mövqeyi sayəsində reallaşdığını bildiriblər. Böyük nailiyyət münasibətilə dövlət başçısını bir daha təbrik ediblər prezident Ilham Əliyev işğaldan azad edilən ərazilərdə həmçinin Şuşada 1 ildən az vaxt ərzində sosial və infrastruktur obyektlərinin tikildiyini, yenidən qurulduğunu və bu işlərin hazırda da davam etdirildiyini deyib Dövlət başçısı bildirib ki, əsas hədəf azad olunan ərazilərdə keçmiş məcburi köçkünlər üçün yüksək yaşayış şəraitinin yaradılmasıdır. Prezident İlham Əliyev bərpa və yenidən qurma işlərinin tarixi və dini abidələri də əhatə etdiyini diqqətə çatdırıb. Qonaqlar Ermənlərin dağıtdığı tarixi abidələri törətdikləri vandalizm aktlarını öz gözlərilə gördüklərini bildiriblər. Dövlət başçısı mürəkkəb reliyefə malik olan Şuşa şəhərinin Azərbaycan ordusunun misilsiz qəhrəmanlığı və şücaəti hesabına azad olduğunu bildirib. Prezident Ilham Əliyev Vətən müharibəsindəki qələbədən sonra Cıdır düzündə bir çox tədbirlərin təşkil olunduğunu, burada musiqi festivallarının keçildiyini qeyd edib. Sonra dövlət başçısı qonaqlarla birlikdə Cıdır düzündə xatirə şəkli çəkdirib